yegane operatördür ki, rek vermemiş özü danışır. Niye danışırsan? Ver da onu, ver! Benim sen onları indi ver de ki. Gözün kim vermiştir? Allah kömeğiniz olsun. Olar indi salam başa. Hamıya salamlar dostlar, ben Şamil. Bugünkü videomuz çok maraqlı olacak. Bir video paylaşmıştık ki, eğer ne kadar izlenme? 27. Bilmiyorum, ben qonağam, ben ne? 27.560. Neyse aşağıda yazılacak həmin rəqəm. Eğer o kadar izlenme gelmesə, patrulesi patrulesi. Zorlas ne kadar idi? Rəqəm ne kadar idi? Baxış izlenme gelmesə, bu maşının patrulesini qırırıq, razısan? Razım. Sən de gələcək, gəlmisin? Düşünmürəm gəlsin. Çox xahiş edirəm bu videoya baxmayın nəyə görə, çünki patpres çatlayacaq. Əslində yaxşı olardı dəyişmək, amma hal-hazırda imkan yoxdur, dəyişmirik. Ona görə baxmayın bu videoya, çox zəhmət olmasa, çox kəlməyə var, çox zəhmət olmasa. Sen kanalında qonağam diyorlar, mende danışık problem değil. Keçin hafta öz kanalım idi deyə mən rahat danışabilirdim dostlar. İndi bu dəfə Şamilin kanalındayım. Ona görə çalışıram ki biraz daha az danışmağa çalışım, daha doğrusu. Şamil Mehdiyevin Şamil Mehdizadə Instagram profilində YouTube kanalında siz əziz dostlar, Sözbaz YouTube kanalında biz bir video paylaşmışdıq. Əgər istədiyimiz rəqəm baxış gəlməsə biz Şamilin maşınının patrulesini sındıracaqdı. Məsələ nədir? Artıq 3 gündür ki bizim öz daxili razılaşmamıza görə Şamil izlənmələrə baxmır. Dediyinə bak görə. Baxmısan yoxsa yox, boynu bağlı. Yalan dedektorunu gətirir. Və doğrudan Şamil indiki vaxtı bilmir. İzlənmə nə qədərdir? Telefonu ver görüm. Bir baxaq indi bu dəqiq. Ver, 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 ver. Ver. Ay, sağ ol. Hazırda mən burada bir telefonda girib YouTube Studio. Mənim YouTube Studio'ma sən niyə baxırsan? Vallahi ki baxam. Yox, yox, yox. Mən güvənmirəm. Yox, yox, təbii ki yox. YouTube Studio'da giririk. Konkret rəqəm deyəcəm mən sənə. Baxış olmasa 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 nə olacaq? Arxalı kameraya çevirmə, indi sən istəyirsən, keçmişdən. Olmasa nə olacaq dostlar? Anonslara bir dənə baxın. Baxdınız anonsa və bildiniz ki nə olacaq olmasa. Nə olub sən niyə belə qəmgin-qəmgin oturursan kişi? Qəmgin olacam da patpresi patladır. Qızım. Elə biləcəksən sədə maşın almışsan. Hə, bu elə bir dəqiqə bu zavaqdan çıxır. Yandı. Abi mənim niyə bax indi yadına düşdü? Uşaqlar avtoqlasda rahatıq. Rahat mən rahatam. Birincisi mən iki tərəfli rahatam. Bir avtoqlasdayıq çünki uşaqlar peşəkarlar. Bilirəm gənc daha kimi bir dəqiqə onu həll edəcəklər. İkincisi ona görə rahatam ki maşın mənim deyil, nə vecimə. Sen körün sağa dön. Gel bakıram bakışa. Ben bakmıram lan ben. Gözlerim ben. Gözlerim mi? Bak. Hayır. Niye de? Niye? Elce niye? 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 İşte neyiniz yok? Danışmıştı da, danıştık, sözümüzde tutmalıyız. Patpresle farklatmalıyız, patpresi bir sene kim farklatıyız? Kürdür anı sarildi! Ay, hala bir kırır ne patpresi?
Uşaqlar, baxış az gəlib və bu günlərim Şamilin maşınının faturasını qırırım. Qıraq. 7 ildir məşq edirsən. Gəldin, gəl. Göstər özünü. Maşının faturasını sən sındırırsan, qardaş. Arxalı çevirmə kameraya. Oturun. Uşaqlar, çox uzatmayaq, gəlin maşının faturasını qıraq. Qıraq. Bəli. Şamil, gəl sən qıraqdan. Gəl belə eləyək də. 10 dəqiqədə gözləyək, sonra qıraq. Niyə? Oğlum, kim görürüm bura? Gəl, mənə gəl. Verin, verin. Niye de, niye? Verin mi? Sen al, ekle. Narahat olma. Çok incitmeyeceğim. Bırak, sen öyle misin? Eleme, eleme. Nezere alın, kanalı 18 yaşından aşağı olan uşaqlar da var. Çok incitmeyeceğim ben, gel oraya. Ayıp denemeyin böyle şeyler, ben başka bir durum al. Avtoglas açıkı düzeltmir. Kameranın kabağında senin haberin var. Stop. Avtoglas açıkı düzeltmir, hırım-hırda şeyle meşgul değil. Adamlar ciddi işle meşgul. Avtoglas ama bir palerofka edeyim. Yakınlaş! Yürümüşüm! Bir tanesini sen baka baka. Baba bağlıyım onun elini kollu böyle baksın. Bırak, bırak. Bırak, bırak. Bırak, bırak. Uf, oradan mı? Oradan mı? Vur oradan. Bəsli məncə. Sana getdi də bıraktım aynı. Şahmi, buna belə işgəncə verərlə. Var bir əl vurum. Çox yakın bir əl. Bir əl vurum lan, ola. Gəl vurum. Üçə qədər sayırıq. Bir dənə var gücünə vururuq. Bir. İki. İki. İki dənə. İki yarı. Üç. Getdi, getdi. Millet, axır ki videonun axır hissəsinə gəldiyi çıxdı. İnanıram ki videonu çox bəyəndiniz. Bəyəndisiniz, nə xoş mənə. Bu hələ başlanğıc proyektlərdən idi. Bundan sonra daha maraqlı, daha ekstremal, daha actionlı bir videolar gəlir. İnşallah ki yaxşı olacaq. Amma biraz da öz fikirlərim haqqında bölüşmək istəyirdim. Biraz actionlı video idi düzü. Bizim ölkədə çəkilməyən bir şey idi. Düzü videonu biraz gec yayıma verdik. Biz bunu yayın əvvəlində çəkmişdik. Amma hal-hazırda gec yayıma verdik. Zərər yoxdur məncə. Dəyər verərsiz, gücünüzü göstərərsiz, like da, comment da, dəstək göstərərsiz hər halda. Məncə bu qədər idi. Ümumiyyətlə çoxlu bir heyət işləyirdi bizlə. Komandaya baxın, millət. Millət, komandaya baxın. Uşaqlar. Kömək olurdular bizə. Hamı bir işin qolpundan yapışıb. Həqiqətən dəstək oldular. Buradan da Avtoglasın uşaqlarına çox sağ ol deyirəm ki, xahişimizi yerə salmadılar. Bu videonun çəkilişində bizə dəstək oldular. Həm Podpress-də, həm çəkilişdə, həm şərait yaratdılar. Yenə də sağ olsunlar uşaqlar da. Buradan onlara da salamlar. Kiməsə də nəsə lazım olsa aşağıda nömrələrə çıxıb girib zəng edib onlara. Nə lazımdırsa kömək istəyə bilərsiniz. Video həssində çox actionlı idi. Bayaqdan təkrarlayıram bunu. Hər actiondan çıxa bilməmişəm. Nəysə, dediyim kimi bu artıq başlanğıcdır. İndən belə daha yaxşı videolar olacaq. Ona görə dəstəyinizi əsirgəməyin. Öpürəmamızı məncə bu qədər idi. Kim ki kömək olub bu videoda, hamısına çox sağ ol deyirəm. Hamısına çox sağ ol deyirəm. Fikir verməyin. Ağlı çatışmır, uşaqlı da kravatdan yerə yıxılır. Bu günlük bu qədər. Sağ olun, salamat qalın. Ağlın artdı indi səni. Söndür, yetim, gedir maşın sürə, gedir drift edir. Sağ olun.